Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Əsas prospektin kənarında Xırdalan dairəsinə yaxın orijinal iki otaqlı mənzildir. Təqdimata başladıq mənzilin qonaq otağından. Mənzil yerləşir 6 mərtəbəli yeni tikilmiş binanın 5-ci mərtəbəsində. Bura mənzilin dəhliz hissəsidir. Burada mənzilin giriş qapısı yerləşir. Girişdən qarşıda mənzilin mətbəxi yerləşir. Həm mətbəxin, həm dəhlizin döşəməsi istipolla təchiz olunub. Bura mənzilin sanitar qovşağıdır. Burada isə mənzilin yataq otağı yerləşir. Qarşısında açıq balkonu var. Sənədi kupçadır. Mənzilin ümumi sahəsi 56 kvadrat metrdir. Qanuni iki otaqlı mənzildir. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəniz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.